Qarabağ Qeyri-Hökumət Təşkilatları Koalisiyası və Türk Aydınlar Ocağının birlikdə təşkilatçılığı ilə tarix boyu türklərə qarşı erməni xəyanətləri mövzusunda beynəlxalq konferans keçirilib. Konferansda Türkiyədən 15 nəfərlik nümayəndə iştirak edib. Tədbirdə Qarabağ problemi və qondarma erməni soyqırım iddialarına qarşı hər iki ölkənin qeyri-hökumət təşkilatlarının fəal olmasının vacibliyi qeyd olunub. Aydınlar Ocağının başqanı İbrahim Öztek rəhbərlik etdiyi təşkilatın ölkəmizin müvafiq qurumları ilə əməkdaşlıq etmək niyyətində olduğunu vurğulayıb. Buraya gəlişimizin nədəni Anadolu Aydınlar Ocağı olaraq, ayrıca Türkiyə Olimpiyan Dərneyi olaraq və də Dünya Uyuşturucu ilə Mücadilə Edən Sporçular Federasyonu olaraq buradayız. Bu söylediğim şəkillərdə həm kültürel, həm bilimsel, həm sportif, həm də uyuşturucu ilə narkotik ilə mücadilə edən bir çalışma içərisində olacaq. Konferansda tarix boyu ermənilərin türklərə, azərbaycanlara qarşı törətdikləri terror, təcavüz və soyqırım faktları mövzusunda müxtəlif məruzələr olub. 2025-2035 ermənilər bu mövzudan heç zaman vaz keçməyəcəklər. Kənardakı ermənilər də, Ermənistandakı da. Niyə? Əslində bu diasporadakı olan ermənilərin artıq bir milli kimliyi qoruma arayışına da çevrilib. Türkiyədən gələn qonaqlar aparılan müvafiq araşdırmalar barədə məlumat veriblər. Bugün burada qardaşlığın güdüklərini, tərkimləşən dostluqlarını geliştirmek için ve Qarabağ Xocalı soykırımı ile ilgili ve Ermeni mezalimi ile ilgili ve Azerbaycan'ın dış politikası ile ilgili gelişmelerle birlikte insan ruhunun gelişmesi için beden ve sporla ilgili olarak iştikal eden konuşmalar bu nazardadır. Konferansın sonunda Qarabağ GHT Koalisiyası ile Türkiye Aydınlar Ocağı arasında bilgi əməkdaşlığı hakkında protokol imzalandı. Fidan Əl-Heydər, Mirtofiq Birəlioğlu, Vizyon TV.